Salam, mətbəximizə xoş gəlmisiniz. Bugün sizinlə bir dəfə hazırlayıb dadını bildikdən sonra hər əlamətdar günlərinizdə hazırlamaq istəyəcəyiniz dadı damaqlarda qalan. Yuxu elə olsa da xəmirin hazırlanması, yuxaların yayılması və bişirilməsi cəmi cümlətanı yarım saatınızı alacaq tavada super ləzzətli şokoladlı ballı tort hazırlayırıq. Tortun xəmiri üçün qazançaya bir bütöv yumurta, digərinin də sarısını əlavə edirik. Üzərinə 120 qram şəkər tozu, 2 xörək qaşığı bal, 1 çimdik duz və 2 xörək qaşığı kakao əlavə edib qarışdırırıq. Hazırladığımız bu qarışımı ocağın üzərinə qoyub orta ateşdə dibini qarışdıraraq biraz isidirik. İsindikdən sonra bura 70 qram kərə yağı da əlavə edib, kərə yağı və şəkər tozu əriyib. Qazanın kənarlarında xırda qabarcıqlar əmələ gəlməyə başlayana qədər dibini qarışdıraraq bişiririk. Gördük ki, qabarcıqlar əmələ gəlib tez altını söndürürük, çox qaynatmırıq. Ocağın üzərindən götürən kimi isti-isti bura bir silə, yəni çox da dolu olmayan çay qaşığı soda əlavə edib qarışdırırıq. Gördüyünüz kimi qabarır və bunu biraz gözlədirik ki, azacıq soyusun. Qarışım ilıq vəziyyətə gəldikdən sonra üzərinə 250 qram ələnmiş un əlavə edib xəmiri hazırlayırıq. 250 qram un 200 ml-lik stəkanla təxminən 2 stəkan. Daha dəqiq 2 stəkanla 1 çay qaşığı əskik. Xəmir bərkiyib qarışdırmaq çətinləşdikdə qalan unu dəzgahın üzərinə töküb yoğurmanı burada davam etdiririk. Yumuşaq, elastik, axıcı xəmir alınır. Xəmir isti olduğuna görə çox axıcı görünə bilər. Unu artırmağa ehtiyac yoxdur. Qalıb bərkiyəcək. Yoğurduğumuz xəmiri 8 bərabər hissəyə bölüb, əlimizlə yumurlayıb kündə halına salırıq. Məcməyə düzüb, üzərini streç ilə örtüb, bir qədər gözlədirik ki, xəmir soyuyub bərkisin. Dincəlmiş kündələri bir-bir yayıb, təxminən 20 cm diametrində kəsib tavada bişiririk. Çox rahat yayılır xəmir, əli yatımlıdır. Nə yapışır, nə yırtılır. Yaya bilməyən xanımlar da bunun öhdəsindən gələrlər. Yaydığımız xəmiri 20 cm diametrli bir qapaqla kəsirik. Kənarlardan ayrılan xəmirlərdən də bir yuxa bişirib tortun üzərini örtmək üçün ovuntu hazırlayacağıq. Yuxaları yaydıqca dibi qalın, yapışdırmayan tavada bişiririk. Qazı da ortadan biraz az açırıq. Qaz çox olsa
Xəmir şəkərli ballı olduğuna görə yanmağa meyillidir. Az da olsa bişmə gecikər və yuxalar sinsiyər. Təxminən 2 dəqiqəyə yuxanın bir üzü bişir, digər üzünü də yarım dəqiqə bişirib tavadan yığırıq. Tavanı ocağımızın ən iri gözünə qoyun ki, o yaxşı qızsın, yuxalar hər tərəfdən bərabər bişsin. Çünki bir tərəfi ola bilər tez bişər, yanmağa gedər, digər tərəfi elə çiğ qalar. Görəcəksiniz ki, get-gedə yuxanın rəngi açılır. Çiğli rəngi tam gedib. Qabarandan sonra tez digər üzünə çeviririk. Əgər vaxtı ötürsəniz, yuxa yanar. Tez də çevirsəniz, hələ özünü tutmamış, yumşaq olar və parçalanar. Birinci yuxa bişdi, onu tavadan yığırıq, digərlərini də bu qaydada bişiririk. Yuxaları bişirdi, indi tortumuzun kremini hazırlayırıq. 180 qram kəsmik və 180 qram xamanı geniş bir qaba əlavə edirik. Biz xamanı 30%-li götürmüşük, amma 20-25%-li də götürə bilərsiniz. Bura bir bağlama şəkərli vanil və 3 dolu xörək qaşığı şəkər pudrası da əlavə edirik. Blenderla kəsmiyi xırdalayıb qarışımı eyni cinsli hala salırıq. Əgər blender yoxdursa, çəngəllə, qaşıqla əzib, qarışdırıb, biraz iri gözlü süzgəcdən keçirdə bilərsiniz ki, eyni cinsli olsun. Kəsmik xama qarışımı hazırdır. İndi bir başqa qabda 400 qram 33%-li qaymağı bərkiyənə qədər mikserlə çalırıq. Qaymaq kifayət qədər bərkidikdən sonra üzərinə bir dolu xörək qaşığı şəkər pudrası əlavə edib qarışdırırıq. Çaldığımız qaymağı xama kəsmik qarışımı ilə qatdıq. Belə gözəl dondurma dadında hamar, super ləzzətli kremimiz alındı. Tortumuzu yığırıq. Sonuncu 8-ci yuxanı qoyub tortun üzərini, kənarlarını kremlə örtürük. 9-cu yuxanı isə ovuntu hazırlamaq üçün bişirmişik. Tortumuzu bir gecə soyuducuda gözlətdik. Ertəsi gündür, kəsmişik. İndi istəyirik onu sizə göstərək. Yup yumuşaq, özünüz də görürsünüz. Dondurma dadında. Yüngül tortları xoşlayanlar üçün ürək vurmayan, yedikcə yemək istəyəcəyiniz bir tortdur. Bir hazırlayın dadına baxın. Sonra mənə çox sağ ol deyəcəksiniz.
Əgər bu videonu bəyəndinizsə, like etməyi də unutmayın. Şərhlərinizi gözləyirəm. Süfrələriniz bol, ruzulu, bərəkətli olsun. Hələlik.